Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram. Mən Fərəcə Vəişən. Bu gün sizinlə sertifikasiya imtahanından uğurla keçmiş müəllimlərin müsahibə mərhələsinə necə hazırlaşmalıdır, bunun izahını verəcəm. Əncəli ilə qeyd etmək istəyirəm ki, müsahibə mərhələsi əsas məsələ sizin nitkiniz, danışığınız, psixoloji durumunuz sinifi idare etməyiniz və əsasən də psixoloji suallara düzgün formada cavablandırmanız önəmlidir. Çünki sizin sinifi necə idarə etməyiniz, sinifdə olan situasiyalardan necə hərəkət etməyiniz, vaxtda dərsə necə hazırlıqlı olmağınız, şagidlərlə necə münasibət qurmağınız çox önəmlidir. Burda 5 sual qeyd etmişəm. Ola bilər ki, fərqli suallar da verilsin. Təbii ki, bu fərqli suallar mənim öz müsahibə kitabımda hər biri yer alıbdı və tez-tez paylaşımlar edəcəm. Sadəcə indi 5 sual oxuyacam və izahını verəcəm. Ona qədər də diqqətiniz tam şəkildə məndə olsun ki, biz müsahibə mərhələsinə nələrə diqqət yetirməliyik. Və qeyd etmək istəyirəm ki, müsahibə mərhələsi ilə bağlı hazırlıqlara qoşulmaq istəyən müəllimlər 050 566 00 61 nömrəsinə əlaqə saxlaya bilərlər. İyun 1-dən artıq qruplar dərsə başlayacaq və dərslərimiz sırf canlı formada, Zoom proqramında görüntülü formadadır. Hər bir müəllim tam şəkildə canlı formada özünüzü müsaitdə hiss edəcəksiniz və canlı formada sizə suallar verib sizin necə orada reftar etməlisiniz, necə oturmalısınız, necə hərəkət etməlisiniz, siz nələrə diqqət yetirməlisiniz, bunların hər biri sizə tam şəkildə öyrədiləcək. Kim ki, hazırlaşmaq istəyirsə, bu nömrə ilə əlaqə saxlaya bilər. Başlayaq, müəllimlər, ilk sualımız. Deyir ki, özünüzü təqdim edin. Aha. Özünüzü təqdim edin deyəndə birincisi, ən birincisi, baxış Yəni qarşı tərəfin baxışı çox əhəmilidir. Yəni sizin aşağıya baxıb danışmağınız, vayaq da qırağa, qırağa baxıb danışmağınız, vayaqda ki əlinizi oynatmağınız çox önəm daşıyır. Sizə özünüzü təqdim edin deyəndə, vayaqda həmin e, qarşınızdakı müsahibə götürən müəllimlər, vayaqda direktor olsun, digər şəxslər olsun, onlarla danışarkən mütləq şəkildə onların gözlərinə baxmalısınız. Onların üzlərinə baxmalısınız. Çünki siz artıq neçə ildir işləyirsiniz və biz uşaqla danışanda qırağa, bucağa, aşağı və s. belə baxa bilmərik. Birincisi, düz şəkildə oturmalısınız. Özünüzü təqdim edin deyəndə özünüzü düzgün formada təqdim etməlisiniz. Məsəl üçün özünü təqdim et deyəndə mən necə təqdim edərəm? Məsəl üçün Fələcə Vəişəm, adınız, soyadınız Yaşınızı da deyə bilərsiniz əlbəttə ki və işlədiyiniz məktəbin tam şəkildə adı, kimin adı olduğu və harda işlədiyiniz, ixtisasınızı bildirirsiniz, hansı universitet, hansı kollec bitirmisiniz, bunu bildirəsiz. Mütləq şəkildə özünüz haqqında qısa şəkildə məlumat verirsiniz. Yenə də deyirəm, burada əsas məsələ sizin danışığınızdır. Onlar təbii ki bilir ki, siz ad soyadınızı bilirsiniz. Sadəcə onlar sizə özünü təqdim edin deməkdə məqsədi odur ki, Bir müəllim olaraq sizin danışığınız, nit qabiliyyətiniz, ə, rəftarınız onlar üçün çox əhəmilidir. Təbii ki, biz onlar bilir ki, biz yaşımızı da bilirik, adımızı da bilirik, soyadımızı da bilirik. Bunları təbii ki, onlar bilirlər. Ona görə də mütləq şəkildə düz qamətlə bir müəllim necə məktəbdə oturmalıdır? O formada Təbii ki, burada geyimimiz çox əhəmilidir. Məktəbli formasında şalvar koftu olmaz. Bir məktəbli formasında məktəbə necə gedirik, o formada müsahibə mərhələsinə getməliyik. Təbii ki, burada geyimimiz və bir də düzmümüz çox əhəmilidir. Saçımız, vay axdaki qadınlar, qadın müəllimlər çox kosmetikadan istifadə etməməlidir və s. çünki biz məktəbdə şagitlər üçün nəyik? Bir göstəriş. Yəni şagit bizə baxıb Biz müəllimdən nə götürür, nümunə götürür. Ona görə də mütləq şəkildə nə etməlik, birinci səliqə-səhmanımız yerində olmalıdır. Və bir məsələni də qeyd etmək istəyirəm ki, birinci insanı görkəminə görə, danışıığına görə yola salırlar. Burada sizin görkəminiz və danışığınız çox rol oynayacaq. Və siz özünüzü təqdim edin dedikdən sonra, özünüzü təqdim edəndən sonra, artıq bitirəndən sonra gözləyirsiniz onların sual verməyini. Baxın, müsahibə mərhələsində əsas mərhələ nədir? Siz onların sözlərini kəsə bilməzsiniz. O, siz danışa-danışa, vayaq də da ki, o danışa-danışa siz zətn heç nə başa düşməyəcəksiniz. Gözləyirsiniz, onlar sözlərini bitirir tam şəkildə və ondan sonra sözə başlayırsınız. Və ən əsası, siz müsahibə mərhələsində e, canlı olsa əgər, belə deyək də, bəzən olur ki, e, müsahibə mərhələsi onlayn formatda da olur. Bəzən olur canlı formada olur. Yəni yəqin ki canlı formada olacaq. Əgər sizə otur deyənə qədər oturmayın müəllimlər. Baxın, çünki onlar belə deyək də bizdən böyükdülər və onlar sizdən gözləyirlər ki, müəllim oturacaq yoxsa oturmayacaq. Yəni sizə otur deyənə qədər oturmamalısınız. Və sizə əyləşin deyəndə siz də de və yaxud da deməsələr, siz deyirsiniz ki, əyləşə bilərəmmi? Aha, əyləşdiniz. Yenə də deyirəm, burda özünüzü aparmanız çox əhəmilidir. Ən başlıca məsələ sizin özünüzün ə, duruşunuz, sizin geyiminiz, sizin danışığınızdır. Və sizin suallara cavab verməyinizdir. Özünüzü təqdim etdiniz, düzdürmü? Siz digər sual nə versə, artıq başlayırsınız onun cavablandırmağa. Məsələn, ikinci sualımız belədir. Ən çox hansı forma ə, iş formasından istifadə edirsiniz? Aha. Sizə bu sualı verəndə mən sırf qruplar işindən istifadə edirəm. Bunu deyə bilməzsiniz siz. Bir müəllim bütün iş formalarından istifadə etməlidir. Həm fərd daxili, həm cütlərlə iş, həm ə, qrupla iş, həm kollektivlə iş. Bu şəkildə cavablandıra bilərsiniz ki, mən bütün iş formalarından istifadə etməyə üstünlük verirəm. Dərsimi Bəzən qrupla, bəzən cütlə, bəzən fərdi, bəzən isə kollektiv şəkildə qururam. Çalışıram ki, bütün iş formalarından istifadə edim ki, şagirdlərdə həm əməkdaşlıq, həm ünsiyyət, həm empatiya, həm qarşılıqlı qiymətləndirmə bacarıqları formalaşa bilsin. Artıq qarşınızdakı biləcək ki, siz nə dərəcədə hazırlıqlısınız. Nə dərəcədə ixtisasınızı bilirsiniz, nə dərəcədə kurrikulumu e, bilirsiniz, yeniliklərdən məlumatınız var. Mütləq şəkildə bunu vurğuluyursunuz. Və bir məsələni də qeyd edirsiniz ki, e, həmen dərsimin iş formasını və yaxud iş üsulunu mən öncədən planlaşdırıram. Dərsimə uyğun planlaşdırıram. Həm iş formasını, həm iş üsulunu gündəlik planlaşdırmada, cari planlaşdırmada bunun qeydini aparıram. Aha, həmen Müəllim, artıq biləcək ki, sizin planlaşdırmadan da xəbəriniz var. Siz e, işinizi daha gözəl bilirsiniz, planlaşdırma şəkildə həyata keçirirsiniz. Ona görə də sualla qismən sizdə azalacaq. Burda giriş danışmağınız önəmlidir, amma başqa yerlərə, başqa məlumatlara daxil olmayın. Çünki bəzən sualdan sual çıxarda bilərsiniz. Aha. Digər sual 1-ci dərsi keçib qutarandan sonra 2-ci dərsə keçmək üçün nələr edərsiz? Aha. Bu biraz qəliz bir sual ola bilər sizə. Məsələn, 1-ci dərsi keçib qutarandan sonra sual verə bilər ki, 2-ci dərsə keçmək üçün nələr edərsiz? Siz deyə bilərsiniz ki, dərsə hazırlıq eləyirəm, dərsə ə, məsəl üçün planlaşdırıram. Məsələn, bu cümləni istifadə edə bilməzsiniz. Baxın, 1-ci dərs keçib qurtarmışamsa, bir müəllim olaraq şagirdlərlə sağollaşandan sonra digər sinifə gedirəm, yaxınlaşıram və Ə burda mən planlaşdırmanı həyata keçirirəm yox. Çünki siz planlaşdırmanı öncədən, dərsdən öncə hazırlamalısınız. Və dərsimi e, hansı sinifə dərsim varsa, təbii ki, o sinifə gedib, sinifdə məsəl üçün planlaşdırmama uyğun planlaşdırmanı axı siz qabaqçıdan həyata keçirmisiniz. Həmin planlaşdırmaya uyğun hansı dərsi keçəcəmsə, həmin dərsə uyğun e, planlaşdırmama uyğun dərsimi keçərəm. Məsəl üçün qurduğum motivasiya ola bilər. Məsəl üçün dərsi necə qurmuşam, hansı dərsi keçəcəm. Bunu planlaşdırmada, e, cari planlaşdırmada, gündəlik planlaşdırmada hər birini qeyd etmişəm. O formada dərsimi keçərəm. Bunu nə üçün sual verir? Qo görüm müəllim ikinci dərsi deyəcəkmi ki, ikinci dərsi hazırlaşaran planlaşdırmasını quraram. Zaten biz dərse öncədən hazırlaşıırıq. Sadəcə birinci dərsdən sonra bizim vəzifəmiz sinifdən şagirdlərlə sağollaşıb digər sinifə getməkdir. Ki Biz bilirik ki, ümumiyyətlə texnologiyada belə bir cümlə var ki, zəng müəllim üçündür. Digər sinifdən digər sinifə getmək üçün. Yəni digər sinifə gedərəm və artıq e, zəngin vurulmasını, dərsinin başlamasını, yəni az qalmış, məsələn biz e, sinifdə olmalıyıq və e, ilk öncə nə etməliyik? Şagirdlərlə salamlaşmalıyıq və dərsimizə başlamalıyıq. Jurnalı yazmalıyıq və s. Mütləq şəkildə sualdan sual çıxarda bilərlər. Burda diqqətli olursunuz. Aha. 4-cü sual. Sinifdə şagirdin halı pisləşsə nə edərsiniz? Bu mütləq ki olan bir şeydir. Yəni çox müəllimin başına belə bir hal gəlibdir. Əncəliklə sinifə dərsə başlayarkən belə bir hal hiss ediriksə və yaxud olur uşaqlar gəlib deyir ki, məsələn, "Məmmə, həssənin halı pisdir." Bu zaman biz təbii ki, bunu tədbirini görməliyik, gözləməməliyik ki, halı pisləşsin. Belə bir hal görmüşsüksə, müşahidə etmişiksə, mütləq şəkildə məktəb həkiminə məlumat vermək lazımdır. E, demək, səlahiyyətli şəxslərə məlumat vermək lazımdır ki, uşağın halı daha da pisləşməsin. Yox, anlım, o məktəb uşağın halı pisləşibsə, bu momendə pəncərəni açıb məktəb həkimlə məlumat verib siz getmirsiniz ha. Məktəb həkiminə məlumat verirsiniz ya da sinifdən hər hansı bir uşaq göndədə bilərik. Məktəb həkiminə məlumat veririk və ə, şagirdi məsəl üçün üzünə su vura bilərik, digər şagirdləri sakitləşdirə bilərik. Məsəl üçün hər hansı bir şagirdin halı pisləşəndə o bir şagirdlər başlayacaq qışqırmağa, bağırmağa, pis olmağa və s. birinci onları da sakitləşdirməli, şagirdi məsəl üçün üzünə su vura bilərik. Həkimi həkim gələndə həkimə təhvil verib və ə, belə deyək də şagirdlə maraqlana bilər. Təbii ki, şagirdin halı pisləşibsə gözləyərəm həkim gəlməsin, vayaqdakı nəsə bu olmaz və mütləq şəkildə şagirdin valideynə məlumat vermək lazımdır. Əgər biz həkimə yönləndirmiş isə, demək həkim ona müdaxilə eləyəcək. Amma belə bir şey ola bilər ki, o uşağın vəziyyəti belə ola bilər ki, həkim heç nə edə bilməz. Yəni təbii ki, mütləq şəkildə səlahiyyətli şəxslərə məlumat vermək lazımdır. Çünki şagirdin belə deyək də sağlamlığı hər bir şeydən əhəmlidir. Bu əsnasda da sizi sinifi qoyub gedə bilməzsiniz. Siz sinifdəki şagirdləri də qoya bilməsiniz. Şagirdləri sakitləşdirməlisiniz ki, o şagirdə pis təsir etməsin. Çünki ola bilər o şagirdlər onun başına yığılarlar və bu da şagirdə pis təsir edə bilər. Amma yenə də deyirəm, şagirdin halının pisləşdiyini gördüyünüz anda siz buna tədbir görməlisiz. Yəni laqeyt yanaşa bilmərsiz. Aha. Digər sualımız, 5-ci sualımız, 5-ci sualımızda nə deyir? Deyir ki, sinifin e, sinifini daha çox necə düzgün idarə edərsiz? Ümumiyyətlə Bu sual gözəl bir sualdır. Ətraflı danışa bilərsiz. Siz nə qədər çox ətraflı danışsanız, suallarınızın sayı bir o qədər az olacaq. Baxın, sinifi e, daha düzgün, daha gözəl necə idarə edə bilərik? Bir müəllim olaraq bizim prosedurlarımız olmalıdır, qaydalarımız olmalıdır. Önəyliklə indi sizdə e, hazırlaşan müəllimlər, iltiday sinif müəllimləri də var, dil ədəbiyyat müəllimləri də var və s. Ən əsası müəllimin qayda və prosedurlar olmalıdır. Nəyi etmək ular, nəyi etmək olmaz. Şagirdlərə bunu bildirmək lazımdır. Əgər sualımız varsa, nə etməliyik? Əlimizi qaldırmalıyıq. Dərsə gecikmiş isə qapını döyüb, məsəl üçün prosedur qoymalıyık ki, dərsə pozmaq olmaz. Birbaşa dərsə qapını döyürük, içəri daxil oluruq, əyləşirik yerimizdən, dəftər-kitabı çıxarıb müəllimin qaldığı yerdən davam edə bilərik. Yəni Baxın, əsas mərhələ nədir? Düzgün formada fikrinizi çatdırmaq. Yəni bir müəllim olaraq mənim özümün təbii ki, qayda və prosedurlarım var. Şagirdlərə qayda və prosedurlar haqqında məlumat verərəm. Şagirdlərə sinifdə nələr olar, məktəbdə nələr olar, olmaz. Bunları ilk öncə şagirdlərlə tanış olararkən məlumat verməliyik. Şagirdlər artıq bilir ki, nəyi etmək olar, nəyi etmək olmaz və buna görə də mən sinifi düzgün idarə edə bilərəm. Amma mən əlbəttə ki, sinifdə qayda və prosedur qoymasam, şagirdlər nəyi etmək lazımdır, nəyi etmək lazım deyilsə, düzgün formada çatdırmasam, təbii ki, sinif düzgün idarə edilməyəcək. Ona görə bir müəllim olaraq şagirdlərə qayda və prosedurlar haqqında məlumat veririk, şagirdlərlə söhbət apara bilərik. Şagirdlərlə ə, hətta yeri gələndə hər hansı bir problem baş, baş veribsə fərdi şəkildə söhbət apara bilərik və ə, dərsin dərs prosesini maraqlı qursaq, demək sinifi düzgün formada idarə edə bilərik. Və şagirdlər bilir ki, nələrə etmək lazımdır, nələrə etmək lazım deyil, bunlara diqqət yetirərlər. Qızdır çox danışmaq olar, geniş-geniş danışmaq olar, prosu yormaq istəmirəm sizi. Qısa şəkildə məlumat verirəm. Çalışdığım qədərinə gündəlik paylaşımlar eləməyə çalışacağam müəllimlər. Siz də kanala abunə olun, bəyənməyi unutmayın, rəy yazmağı unutmayın, fikirləriniz bizim üçün əhəmilidir və qeyd etmək istəyirəm ki, kanala abunə olun ki, digər videolardan da xəbərdar olasınız. Bu şəkildə müəllimlər, hər birinizə uğurlar arzulayıram.